Deməli, cənab nazir 2016-cı il avqust ayının 4-də Bərdəçay şəhərində qəbul keçirən vaxt qəbulunda olmuşam və bu məsələləri cənab nazirə müraciət edib demişəm. Həmin vaxtı mənim gəlinim analıq məzuniyyətinə bəli, analıq məzuniyyətinə çıxdığına görə perevod məsələsi mümkün olmuyor. Cənab nazir də tapşırıq verdi ki, bunun analıq məzuniyyət vaxtı bitsin. Məzuniyyət vaxtı bitəndən sonra biz bunu perevod elətdirədik. Bunlara baxmayaraq, Yevlax rayon təhsil şöbəsinin müdürü Zərifə Məmmədovun qəbulunda dəfələrlə olmuşam. Çox əsəbli şəkildə heç vətəndaşı saymır. Danışanda da deyir ki, mənim arxamda Gəncə İcra Hakimiyyətinin başçısı durur, heç kimi saymıram. Daxili əmrlə özləri, kolleş qutaranları bütün məktəbdə, Yevlax rayonu məktəblərində hamısını yerləşdiriblər. Ali təhsilli, ondan sonra Bakı dövləti qutaran müəllimlər hamısı qalıb çıldı. Ona görə də məcbur olub təkrarən mən bir də gəlmişəm qəbula ki, cənab nazirin qəbuluna düşəm, sənədlərimi indi vermişəm, ərzəmi vermişəm. Körpə uşaq doğulubdur, 2 aylıq uşaq. Mən indi belə çıxır ki, indiki dərs ilində də mən müəlliməni də götürməliyəm, körpə 2 aylıq uşağı da götürüb maşına qoymalıyam. 70 kilometr getməliyəm, mən orada uşaq saxlamalıyam. Mənim gəlinim də gedib dərs deməlidir. Bunun nə qanundur, mən başa düşmürəm. Biz nazirlərin qəbulunda olmuşuq, qəbula girirsən, cənab nazir orada birbaşa göstəriş verir və məsələni həll edir. Gedirlər orada da deyirlər ki, getdik vətəndaşları qəbul elədik, məsələni həll edir. Məsələni həll edir, mən qəbul olmuşam, məsələni həll edir. Biz sizi dinlədik, siz dinlədik.